أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على محمد وآله الطاهرين. السلام على الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين. Bugünkü bəhsimiz dinin sığortası məhərrəmlik barəsindədir. Və bu barədə Tövbə surəsinin 33-cü ayəsini qeyd edib bir hədislə ona izah vermək istəyirik. Allah Taala Qur'an-ı Kərimdə Tövbə surəsinin 33-cü ayəsində buyurur ki: "Huvallazi arsala rasulahu bil huda və dinil haqq" لِيُظْهِرَهُ عَلَى الدِّينِ كُلِّهِ وَلَوْ كَرِهَ الْمُشْرِكُونَ. Allah Taala o şəxsdir ki, öz peyğəmbərini hidayət və haqq dinlə göndəribdir. Ta inki İslam dinini bütün dinlərin üzərinə hakim eləsin. وَلَوْ كَرِهَ الْمُشْرِكُونَ. Hərçənd ki, müşriklərin bundan acığı gələ. Peyğəmbərimizdən məşhur bir hədis var. Buyurur ki, حُسَيْنٌ مِنِّي وَأَنَا مِنْ حُسَيْنٌ. حُسَيْنٌ مِنِّي cümləsi, hədisin bu hissəsi, bu mübarək ayədə Allah Taala buyurur ki, اَرْسَلَ رَسُولَهُ. Öz peyğəmbərini hidayət və haqq dinlə göndərdi. Hüseynun minni, yəni mənim, Hüseyn məndəndir. Yəni mənim haqq dinimdədir. İmam Hüseyn əleyhissalam peyğəmbərin nəvəsidir və onun dinindədir. Və ənə min Hüseyn, mən də Hüseynlənəm. Bu hissəsi bir balaca görə açıqlana və ayə ilə istəyirik ki, bunu müqayisə eləyək. Peyğəmbərimiz Qədirxum hadisəsində dini sığorta elədi. Müşriklər din düşmənləri elə bilirdilər ki, bu din Peyğəmbərin ölümü ilə aradan gedəcəkdir və onun intizarında oturmuşdular. Bir halda ki, Peyğəmbərimiz Qədirxumda gəldi vilayət və imamət məsələsini izah etməklə, onu gətirməklə din düşmənləri və müşriklər və kafirləri məyus elədi. Yə isəlləzinə kəfəru. Kafirlər məyus oldu bu gün, Qədirxum günündə. Niyə? Çünki dinin sığortası gəldi. Elə ki, dinin sığortası gəldi, daha dinin aradan getməyi üçün heç bir şərait və zəminə yoxdur. O da nədir? İmamət və vilayət. Qədirxumdakı imamət və vilayət nə cür kafirləri, din düşmənlərini məyus elədi? 61-ci ildə İmam Hüseyn əleyhissalamın qiyamı ilə yenə də din düşmənləri məyus oldular. İmam Hüseyn əleyhissalam öz canını, qanını, malını, ailəsini və bütün varlığını Aşura günü Kərbəla meydanında Allahın huzurunda hər bir şeyindən keçdi. Elə ki, hər bir şeyindən keçdi, Peyğəmbərin gətirdiyi ərsələ rəsuləhu bilhuda və dinil həqq, haqq olan dini yenə də sığortaladı. Yenə də imamət və vilayət postu gəldi dini sığortaladı. Daha məhərrəmlik məsələsi və aşura cərəyanı nə qədər var, dinin aradan getməsi mümkün deyil. Bəli, orada da düşmənlər əl çaldılar, güllər fərhət bihi, Alu Ziyadın və Alu Mervan bi qətlihimul Hüseyin salavatullah aleyh. Onlar sevindilər. Fərihət bihi Alu Ziyad. Alu Ziyad və Alu Mervan, İbn Ziyadın və Mervan ailəsi, sülaləsi sevindilər İmam Hüseyin aleyhissalamın qətli ilə. Niyə dedilər ki, artıq bu din aradan gedibdir. Bir halda ki, onlar o günü isə elə düşünürdülər ki, din aradan gedib. Amma elə ki, xanım Zeynəb və İmam Səccad və əsirlər karvanı getdi Şama çatdı, Yezidin sarayına çatdı. Yezidin sarayında xanım Zeynəb sallallahu əleyhə elədiyi xütbə ilə və İmam Səccad əleyhissalam elədiyi xütbə ilə Yezidi peşman elədi. Yezid orada durdu, dedi ki, lənət gəlsin İbn Ziyada. Niyə İmam Hüseyni öldürdü? Mən ona deməmişdim öldür. Artıq Yezid öz sözündən döndü. Günahını və elədiyi cinayəti atdı öz valisinin üstünə. Bu onu göstərir ki, bu yenə də məyus oldu. 3 il İmam Hüseyn əleyhissalamın şəhadətindən sonra bu hakimiyyətdə qaldı və ondan sonra hakimiyyəti düşdü başqa əllərə. Hər halda, yəni o şirinliyi dada bilmədi. Yenə də məyus oldu və tarix boyu da zalimlər həmişə İmam Hüseyn əleyhissalamın aşurasından zərbə yiyiblər və ondan da həmişə narahat olublar. Məhərrəm ayı barəsində bizim Əhl-i Beytdən, imamlardan hədislər var. Məhərrəm ayını diri saxlamaq lazımdır. Məhərrəm ayında əza saxlamaq lazımdır. Hər bir şəraitdə də belə olsa,
məhərrəm məclislərinin dayandırılması qadağan ediblər. İmamlar özləri bu işi görüblər. Ən çətin vəziyyətdə belə yenə də İmam Hüseyn əleyhissalamın aşurası və məhərrəmliyi əzəmətlə yad olunubdur və hətta Azərbaycan xalqı Sovet hakimiyyətinin tərkibində olsa belə aşura və məhərrəmlik mərasimləri keçirilibdir. Hətta gizdin keçirilsə belə yenə də keçirilibdir. Və o baskılara baxmayaraq, bugün Məhərrəm Məclisinin əzəmətli şəkildə keçirilməyinin şahidi oluruq. Mərhum İmam Xomeyni rəhmətullah əleyh buyururdu ki, Məhərrəm və Səfər ayı İslamı diri saxladı. Həqiqətdə Məhərrəm və Səfər ayı bunu göstərir ki, dinin sütunu Məhərrəm və Səfər ayıdır. İndi də alimlər deyir ki, Məhərrəm və Səfər ayının keçirilməsi və qeyd olunması, bunun əzəmətli şəkildə yad olunması şərtdir və vacibdir və zəruridir. Hətta pandemiya dövründə belə bunun keçirilməsi lazımdır. Əlbəttə, tibbi qaydalara əməl etmək şərti ilə. Və bunlar da dünyanın hər yerində keçirilir və bunun şahidiyik. Və inşallah ki, Azərbaycanda da qeyd olunar. Deməli, Ənə min Hüseyn, yəni İmam Hüseyn əleyhissalam canını, qanını, malını, hər bir şeyini verməklə Peyğəmbərin gətirdiyi dinil həq ayədə buyurduğu kimi, haq dini sığortalayır. Elə ki, sığortaladı və ənə min Hüseyn, mən Peyğəmbərdə Hüseynlənəm, yəni Hüseyn mənim dinimi saxladı və mənim dinim Hüseynin qan tökməsi ilə, Hüseynin balaların əsir olması ilə davam edəcəkdir. Və bu onu göstərir ki, məhərrəmlik dinin hər bir zamanda olan sığortasıdır. Əgər Məhərrəm və Səfər ayı olmasa, mümkün deyil din sağlam qala. Hətta İmam Hüseyn əleyhissalam 61-ci qəməri ilində öz canını, qanını, malını verməsəydi, hətta İslamda başqa məzhəblər belə qalmayacaq idi. Din tamamilə təhlükədə idi və din aradan gedə bilərdi. Amma bugün, əlhəmdülillah, o qanın hesabına, o mübarək və paç qanların hesabına biz İslamın yaşamasının şahidi oluruq və əlbəttə Məhərrəm ayı və Aşura mərasimləri həmişə ictimai formada yad olunubdur və insanlar İmam Hüseyn əleyhissalam üçün toplum halında gərək göz yaş tökələr və bu göz yaşının özü də elə bu ilahi sığortanın təzminidir. Amma ayənin o birisi hissəsi liyuzhirəhu aləddini kullih və ləvkərihəl müşrikun. İmam Hüseyn əleyhissalamın şəhadəti ilə zuhur arasında sıx bir bağlılıq var. Deyir ki, Allah Peyğəmbərini hidayət və haqq dinlə göndərdi, ta inki İslam başqa dinlərin üzərinə, belə desək ki, qələbə çalsın. Əgər Məhərrəm və Səfər ayları olmasaydı, İmam Zaman əleyhissalamın zuhuru üçün heç bir şərait və zəminə yarana bilməz. Amma o mübarək qanların hesabına liyuzhirəhu aləddini kulli bu həyata keçir. Yəni, Məhərrəm və Səfər ayı, Ərbəin və Aşura mədəniyyəti bütün dünyaya gərək hakim ola. Ona görə də İmam Zaman əleyhissalam gələndə deyir, mən susuz öldürülənin balasıyam. Özünü İmam Hüseyn əleyhissalama nisbət verir. Yəni, İmam Hüseyn əleyhissalam o qədər dünyada adı məşhurlaşmalıdır. Əlbəttə, indi də biz bunun şahidiyik. Dünyada, Amerika, Afrika, hər yerdə bu mərasimlər keçirilir. İmam Hüseyn əleyhissalam mədəniyyəti bütün dünyaya hakim olmalıdır və İmam Zaman əleyhissalamda zuhur eləyəndə özünü budur tanıtdırır ki, mən Kərbalada susuz öldürülənin oğluyam. Və İmam Zaman əleyhissalam gələndə də biz liyuzhirəhu aləddini kullih ayənin bu hissəsində kamil şəkildə yaşayacaq inşallah. Yəni, İslam dini tamamən və bütünlüklə bütün dinlərin üzərinə kölgə salacaqdır və İslam dini bütün dünyanı tutacaqdır. Və istisnasız olaraq İmam Zaman əleyhissalam dünyaya hakim olacaqdır və bu da İmam Hüseyn əleyhissalamın Kərbəla məktəbinin, Kərbəla mədəniyyətinin yaşaması ilə mümkündür. Və biz buradan belə bu nəticəni alırıq ki, məhərrəmlik məsələsi, Kərbəla məsələsi, Aşura məsələsi dini sığortalayır. Əgər bu sığortalamasa, İmam Zaman əleyhissalamın da zuhuru üçün heç bir zəminə və şərait yaranmazdı. Allah Taaladan İmam Hüseyn əleyhissalamın məclislərini şövqlə, gözəl
şəkildə keçirməyi, xalqımıza bunu nəsib eləməyi və bütün dünyanın hər yerində İmam Hüseyn əleyhissalam sevərlərinin hamısına nəsib olmağını arzu edirik. Və salamu aleykum və rəhmətullahi və barakatuh.